Amerika Birleşmiş Ştatları 10 Rusiyalı diplomatı ölkədən qovacaq. Kanal 13 Axaraza istinadən xəbər verir ki, bu məlumatı Bloomberg agentliyi öz mənbələrinə istinadən yayıb. Məlumata görə, diplomatlar Amerika Birleşmiş Ştatlarından seçkiyə müdaxilə və SolarWinds'ə kiber hücumda ittiham edilərək qovulacaqlar. Bundan başqa, Amerika Birleşmiş Ştatları Rusiyanın 12 vətəndaşı və 20 təşkilatına sanksiya tətbiq edəcək. Washingtonun sanksiyaları bu gün elan edəcəyi gözlənilir. Sanksiyaların tətbiq ediləcəyi şəxslər arasında vəzifəli şəxslər və kəşfiyyat nümayəndələrinin də olacağı vurğulanılır.